Gürcüstanın Daxili İşlər Nazirliyi azərbaycanlıların kompakt yaşadığı Dmanis rayonunda azərbaycanlılarla Svanlar arasında baş verən qarşıdurmaya münasibət bildirib. Bildirilib ki, qarşıdurmaların təkrarlanmasının qarşısını almaq üçün polis əməkdaşları Dmanisiyə səfərbər olunub və ictimai asayiş qorunur. Həmçinin Gürcüstanın İqtisadiyyat və Dayanıqlı İnkişaf Naziri Natya Turnava qeyd edib ki, mübahisə etnik qarşıdurma kimi təqdim olunmamalıdır. O, faktla bağlı Daxili İşlər Nazirliyinin istintaq apardığını qeyd edərək bildirib ki, Dmanisdə baş verənləri etnik zəmində qarşıdurma kimi təqdim etmək tamamilə yol verilməzdir. Qeyd edək ki, Dmanisdə vəziyyət gərgin olaraq qalır. Tərəflər polis kordonunu yararaq bir-birlərinə daş atırlar. Dmanis rayonunun polis binası qarşısında çox sayda insan toplanıb. İnsanlar saxlanılan şəxslərin azad edilməsini tələb edirlər. Hadisə yerinə əlavə olaraq xüsusi təyinatlar cəlb edilib. Xatırladaq ki, mayın 16-sı gün orta saatlarından etibarən Gürcüstanın Dmanis rayonunda yerli azərbaycanlılarla Svanlar arasında qarşıdurmalar baş verib, daha sonra isə kütləvi xarakter alıb.